Hal-hazırda Binə qəsəbəsi Bakavtomat yolu deyilən ərazi var. Burada vəziyyət bu formadadır. Həmin küçə Şah İsmail Xətai küçəsi gedir. Buradan deməli amma koordinatı verəndə Vaqif küçəsi göstərirdi. Şah İsmail Xətai küçəsi məktəbə gedərdi. Vaqif küçəsi burada dəmir yolu var. Buradan belə deyək də 150 metr o tərəfə dəmir yolun o üzündəki olan küçədir. Baxın, orada bir yaşlı qadın dayanıb pəncərədən baxır. Onlar heç bayıra çıxa bilməyiblər. Artıq bu gün ayın 24-dür. Sonra bir də o görünən iki mərtəbə ev var. Bu iki evin arasında, iki qırmızı evin arasında ikinci mərtəbədə, birinci mərtəbə onlar da suyun içindədir. Qalxıblar ikinci mərtəbəyə. İkinci mərtəbədə də deməli 3 gün idi artıq. Onların nə suyu var idi, nə yeməyi var idi. Burada qonşular Ahotnik sapoğu deyilən bir sapoğu var. Onu geyinib aparıblar. Yəni sinəyə qədər sudur. Aparıb veriblər qonşuya. Bu qonşu köçüb buradan yaşayış mümkün olmadığına görə. Bu qonşular köçüb buradan yaşayış mümkün olmadığına görə. Sağımda olan qonşu. Bir mən qalmışam. Burada mənim də qohum əqrəbəm yoxdur deyə. Yəni heç olmasa gedib onlarda qalaram bir 5 gün, 3 gün. Əgər bu su çəkilsə ondan sonra gələrəm. Misal o qırmızı evin sağ tərəfində olan 15-dən çox ev hansı ki yoxdular burada. Onlar da köçüblər. Yəni qohumların evinə sığınıblar hamısı. Çox acınacaqlı bir vəziyyətdir burada. Burada aidiyyatı qurumlar heç biri cavab vermir. Yalandan bir dənə balaca motor gətirib qoyublar. O motorda suyu çəkmir. Dünən saat 4-dən qoyulan motor bugün siz təsəvvür edin ki, heç qram belə su azalmayıb. Necə varsa su o formada da qalıb. Mən bilmirəm, indi bəlkə də ola bilsin bu ərazi bir bağlaca çökək deyə bütün haradakı suları vururlar, hamısı axıb gəlir bura, onu deyə bilmərəm. Amma fakt ondan ibarətdir ki, burada suyu vururlar, su gəlib bura çatmır. Çox acınacaqlı vəziyyətdir. İki uşaq məktəbə yola salıram. Hər gün, iki gündür, dünən və bu günləri. O uşaqları biri 9 oxuyur, biri 6-da. Boynuma alıb bir 100 metrə suyun içində aparmışam. Onları quruda yəni qoymuşam ki, dərsə getsinlər. Bura boğaza dizə qədər olan sapoqla getmək mümkün deyil. O gördüyünüz o çəndi, təsəvvür edin. Mənə su lazım olur. Mən gedirəm o çəndən. Yaxşı ki, yağış yağmamışdım. Bir gün əvvəl çəni doldurmuşdum. O çəndən suyu götürürəm, gəlirəm. Evdə yəni istifadə olunması üçün. Evdə körpə uşağım var. Ev soyuqdur. Sonra yəni get-gedə qalxır. Artıq bu podvalın qapısıdır. Yarıya qədər suyun içindədir. Təsəvvür edin görün indi həyat nə vəziyyətdədir. Sadəcə heç kim baxmır. Kimə də fövqəladəyə zəng vurur. Fövqəladə bir dənə o deyir ki, sağ olun, sağ olun. Mən bilmirəm nəyə görə mənə sağ ol eləyir, təşəkkür eləyir, başa düşə bilmirəm. Nə icra cavab verir, nə bələdiyyə var, nə fövqəladə var. Vəbşim, çox əcaib bir formadır. Bilmirəm, bu söz bitmir. Nə deyəsən ki, fikri tam ifadə edəsən bir cümlə ilə ki, ürəyindən də bir, nə bilim, ah çıxsın. Baxın, görün nə vəziyyətdə yaşayırıq, hansı acınacaqlı vəziyyətdə yaşayırıq. 150 ev qalıb suyun içində, bunun problemini həll eləyə bilmir. Nə bilim, mən bilmirəm, yəni nə deyim. Nəm COP29 kesirdilər, nə bilim, neyin illər. Elə o COP29 keçirdənə qədər bu əhalinin xatiyə bu, heç olmasa bu məişət problemlərini həll eləyərdilər. Nə bilim, bir kanaza sistemi çəkərdilər normal, bir nə bilim, dirnaş çəkərdilər. İnsanlar çox acınacaqlı vəziyyətdə yaşayır. Heç kimdə hamada bir şey bilir. Yəni, fövqəladəyə zəng eləsin, 102-yə zəng eləsin, 102-də ki, 102 gəmin inəyəcək. Fövqəladə də ki, həmşəyə kimi ancaq sağ olun, sağ olun, məlumatımız var, kömək eləyəcək. Amma heç bir köməkli yoxdur. Siz təsəvvür edin, dünənlər, bu görünən ev var, burada fövqəladan maşı bura girib o insanları təxliyə eləyə bilmirdi. Görün nə vəziyyətdir, nə acınacaqlı vəziyyətdir. Adam nifrət edir həyatına, adam bu ölkədə yaşamaq istəmir, adam bu ölkədən baş götürüb getmək istəyir, adam bilmir ki, nə inəsin.